Dövlət 50 qanununa görə hər hansı ayrı seçkiləyə yol vermədən əlillik olan şəxslərə cəmiyyət həyatının bütün sahələrində iştirak etmək üçün digər şəxslərlə bərabər imkanlar, öz fərdi qabiliyyətlərinə və maraqlarına uyğun həyat sürməsi üçün lazımi şərait yaradılmasına, əlilliyə sahib olan risklərin aradan qaldırılmasına və azaldılmasına, əlilliyə olan şəxslərin reabilitasiyasına və hər tərəfli inkişafına təminat verir. Dövlət hərbi olan şəxslərin təhsil alması və peşə hazırlığına keçməsi üçün lazımi şərait yaradılmasına, o cümlədən ünsciət formalarından ifadənin mənzəl edilməsinə və 50 olan şəxslərin tərsinin təhsil hüququnda Azərbaycan Respublikasının qanununa uyğun olaraq onlar üçün uyğun dildə vəsullarla həyata keçilməsinə təminat verir. Dövlət Həlli olan şəxslərin işkənçalara və digər qaddar, qeyr-insanı və ya ləyaqəti alçadan rəftar və cəzalara məruz qalmamasına, onların yaşayış yerində və yaşayış yerindən kənarda istismarın, zoracılığın, təhqirin bütün formalarından müdafiəsinə, şəxs həyatının toxunulmazlığına təminat verir. Həlli olan şəxslərin hüquq və qanuni mənfəətlərinin inzibati qaydada və məhkəmə qaydasında müdafiə etmə hüququ vardır. Dövlət 50 və daha çox şəxslərin qeyri-hökumət təşkilatlarına bu qanunla müəyyən edilmiş hüquqlarını həyata keçirmək üçün şərhət yazmasına təmrüt verilir.